Fazil Abdullayev Elxan oğlu 1991-ci il sentyabrın 9-u Gədəbəy rayonu Rüstəm Miskilin kəndində anadan olmuşam. 2005-ci ildən Şəmkir rayonu Kürk qəsəbəsində yaşayırıq. 2010-cu il may ayının 31-i orta məktəbi Şəmkir rayonu Kürk qəsəbəsində qutarıb. 2010-cu il iyul ayının 1-də Gədəbəy rayonu hərbi komissarlığı tərəfindən həqiqi hərbi xidmətə çağırılmışam. 2011-ci il aprel ayının 19-unda düşmənlə təmas xəttində səngərin mühəndis cəhətdən işlənməsi zamanı düşmənin atdığı atış nəticəsində ağır yaralanmışam. Birinci əməliyyatım 11 saat olub, ikinci əməliyyatım 4 saat olub. Birinci elə bir güllə qarımın bu hissəsindən girib, çıxmamışdı, üzdə qalmışdı. Son onunla da 66 manat əmək qabiliyyətimi itirmişəm. 66 manat pensiyalam, 136 manat da prezident təqaüdüm. Heç mənim müalicə pulum da eləmir. Bu pensiyanı artırmaq üçün məndən 5 il əmək stajı tələb edirlər. Mən də əmək qabiliyyətimi itirmişəm. Hal-hazırda bu stajı toplamağım qeyri-mümkündür. Bu işlə bağlı yana hər yerə müraciət eləmişəm. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevə müraciət eləmişəm. Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət eləmişəm. Azərbaycan Respublikasının Müdafiəsi Nazirliyinə müraciət eləmişəm. Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevəyə müraciət eləmişəm. Bir dəfə də Mehriban xanım Əliyevanın adından qəbulunda olmuşam. Bir xanım qəbul edib, bilmirəm ki, köməkçisi olub, kim olub. Yəni, onda heç bir köməkliyi olmuyor, heç bir kömək eləməyiblər. İşlə bağlı, nəsə bir maddi təminatla bağlı. 3 il ərzində heç bir dövlət orqanının maddi kömək olmuyor. Gələcəyimi qurmaq istəyirəm. Əmək qabiliyyətimi itirdiyimə görə işləyə bilmirəm. Sağlam olsaydım, gedib fəaliyyət edərdim, nəsə bir işlə məşğul olardım. Gələcəyim üçün hansısa bir şəraiti qurardım. Daldığım pensiya mənimiz təminatımı ödəmir. Hələ mən heç xəstəlik, malicə pulumu da ödəmir o. Təqiqət, o ki, qaldı gələcək üçün nəsə quram. Mümkün deyil. Ailədə 5 nəfərik. Evdə xəstənindən var. Təxris olunan heç yerdə işləməmişəm. Elə boş-boş gəzirəm. Hökumətimizdən xarş edirəm. Cənab Prezident İlham Əliyevdən xarş edirəm. Mən hansısa bir işlə təmin eləyərdi, evlə təmin eləyərdi, torpaqla təmin eləyərdi, baxırdı. Mən inanıram ki, vətən məni darda qoymaz. Mən buna inanıram, vətən öz evladını heç vaxt darda qoymaz. Xarşı ilə mən köməkliyinizi göstərərdim.